Bugünkü burada məsələnlə məlumatınız var mı? Bu məsələ ilə də bağlı danışmaq istəyirəm. Həm də mənə qarşı hökumət dövlət maskasız olduğuma görə. Aha. Seks təklif eləyib. Yəni bu hökumət sizə intim. Bəli, bəli, bəli. Kim? Xaricdə yaşayan blogerlər tərəfindən dünən 28 may metro stansiyasının qarşısına təyin edilən mitingdə iştirakçılardan biri polisin ona intim təklif etdiyini iddia edib. Miting iştirakçısı bunu müsahibəsi zamanı bildirərək deyib ki, polis ona bu təklifi maska taxmadığına görə cərimə yazdıqdan sonra deyib. Aksiya iştirakçısı müsahibə verdiyi zaman polis tərəfindən saxlanılıb. Məlumatınız var mı? Bu məsələ ilə də bağlı danışmaq istəyirəm. Həm də mənə qarşı hökumət dövlət maskasız olduğuma görə. Aha. Seks təklif eləyib. Yəni bu hökumət sizə intim. Bəli, bəli, bəli. Kimlər tərəfindən təklif olunub? Polislər tərəfindən. Yəni polislər tərəfindən mən maskasız olduğum üçün hətta bildirim ki, idman edərkən idmandan da sonra maskanı dərhal taxmaq məcburiyyətində deyiləm. Amma bunlar məni seksdən təklif eləyiblər. Ondan əlavə 100 manat cərimə eləyiblər. 100 manat cəriməni yerində eləmək lazımdır, amma məni bölməyə aparıblar, bölmədə eləyiblər. Baba, bu gün burada mitingin olacağından harda xəbəriniz var idi? Mənim xəbərim YouTube-dan da, internetdən öyrənmişəm ki, olacaq miting. Ona görə gəldim. Çünki şikayətimə heç kəs baxmır. Mən hətta 102 xidmətinə zəng vurmuşam. 102 xidmətinə zəng vurmuşam. Heç kəs, yəni əvvəl baxdılar, zəng vurdum, dedilər ki, adı servis deyil. Bakıxanov Hüseyin'dir adı. Gedirəm, gedirəm. Yox, hansısa partiya mövqeyiniz var? Gördüyünüz kimi artıq mitingin başlamasına az qalsa da saxlananlar var. Əldi çək. İndi başla. Gel kaç kömür. Vur, vur onu vurasam. Vur onu vurasam deyirəm. Vur onu deyirəm. Vurma, vurma. Vurma, vurma. Vurma, vurma. Vurma, vurma. Vurma, gözdə də girmə maşın içə. Hə, gözdə özümün. Qalaqın təkərin altında. Narahat olma mənə görə. Taksiyonu nəyə dolar?